Onluqların toplanması mövzusuna dair ev tapşırığının izahı. Sual nömrə 1. Ədədləri alt-alta yazmaqla toplayın. 40 və 32. 40 üstəgəl 32. 0 təklik üstəgəl 2 təklik bərabərdir 2 təklik. 4 onluq üstəgəl 3 onluq bərabərdir 7 onluq. Cavab 72. 83 və 10. 83 üstəgəl 10. 3 təklik üstəgəl 0 təklik bərabərdir 3 təklik. 8 onluq üstəgəl 1 onluq bərabərdir 9 onluq. Cavab 93. 54 və 30. 54 üstəgəl 30. 4 təklik üstəgəl 0 təklik bərabərdir 4 təklik. 5 onluq üstəgəl 3 onluq bərabərdir 8 onluq. Cavab 84. 40 və 26. 40 üstəgəl 26. 0 təklik üstəgəl 6 təklik bərabərdir 6 təklik. 4 onluq üstəgəl 2 onluq bərabərdir 6 onluq. Cavab 66. Sual nömrə 2. Tapşırığı yerinə yetirin. 3 onluq 5 təkliyin üzərinə 6 onluq əlavə edin. 3 onluq 5 təkliyi 35-dir. 35 üstəgəl 6 onluq isə 60-dır. 60 bərabərdir 95. 7 təklik 1 onluğun üzərinə onun 2 qatını əlavə edin. 7 təklik 1 onluq olan ədəd 17-dir. 17 üstəgəl onun 2 qatı isə 20-dir. 20 bərabərdir 37. 40-ın üzərinə 2 onluğu 8 təkliyi olan ədəd əlavə edin. 2 onluğu 8 təkliyi olan ədəd 28-dir. Yəni 40 üstəgəl 28 bərabərdir 68. Sual nömrə 3. Samirgilin evləri ilə məktəb arasındakı məsafə 40 metrdir. Samir məktəbə gedib qayıdarkən neçə metr yol getmiş olar? Uşaqlar, bizə məlumdur ki, evdən məktəbə qədər olan məsafə 40 metrdir. Yəni, Samir evdən məktəbə qədər 40 metr yol gedir. Bəs qayıdarkən nə qədər yol gedər? Eyni yolu qayıtdığı üçün qayıdarkən də 40 metr yol getmiş olar. Samir məktəbə gedib qayıdarkən neçə metr yol getmiş olar? Bunu tapmaq üçün getdiyi 40 metr ilə qayıtdığı 40 metri toplayarıq. Yəni yazarıq 40 metr üstəgəl 40 metr bərabərdir 80 metr. Cavab: Samir məktəbə gedib qayıdarkən 80 metr yol getmiş olar.